Azərbaycanda həbsxanalarda kütləvi ölüm baş verib. Qeyd edək ki, Azərbaycanda son bir ayda 10 məhkum xəstəlikdən ölüb. Report.az xəbər verir ki, hadisə Ədliyyə Nazirliyi Petensiyar Xidmətin müalicə müəssisəsində qeydə alınıb. Son bir ayda orada müxtəlif xəstəliklərdən müalicə olan məhkumlardan 10 nəfər dünyasını dəyişib. Dünyasını dəyişən məhkumların siyasını sizə təqdim edirik. 1974-cü il təvəllüdlü Namiq Gərəyoğlu Cəlilov, 1957-ci il təvəllüdlü İqor Valentinovic Vişkinov, 1979-cu il təvəllüdlü Vüqar Mir Nizami oğlu Əhmədov, 1952-ci il təvəllüdlü Vaqif Firuddin oğlu Əliyev, 1981-ci il təvəllüdlü Bəhman Mir Mədəd oğlu Zeynalov, 1950-ci il təvəllüdlü Almaz Əli qızı Cəlilova, 1966-cı il təvəllüdlü Qoca Əli Təvəkkül oğlu Cavadov, 1972-ci il təvəllüdlü Vaqif Valeh oğlu Atakiyev, 1963-cü il təvəllüdlü Hikmət Oqtay oğlu Məmmədov, 1964-cü il təvəllüdlü Cingiz İslam oğlu Mansurov. Onu da qeyd edək ki, kanalımızın 1000 abunəyə çatması münasibətilə tezlik yarışma keçiriləcək və qazanan şəxsə dəyərli hədiyyələr veriləcək. Videonu bəyənərək və kanalımıza abunə olaraq yarışmadan xəbərdar olun.